Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 22-si 2024-cü il. Buyurun baxın, iki baş mal satılır. Gördüyünüz bu inək mal sahibinin dediyinə görə ikinci qarına doğub, 10 gündür doğub, balası da dişidir. Südü səhər axşam mal sahibinin dediyinə görə 12 litr. Qiyməti 2500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Ünvan da Cəlilabad rayonu. Real alıcılar buyursun, əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın, əziz qardaşlar, əziz izləyicilər. Buyurun, baxın. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Əziz qardaşlar, gördüyünüz bu inək ikinci qarına təmiz simentaldır. Buynuzlu simentallardandır. Gördüyünüz kimi 8 aylıq boğaz malıdır. Mal sahibinin dediyinə görə 8 aylıq boğaz malıdır. Birinci qarında mal sahibi qeyd edir ki, rahat 14 litr süd verib axşam səhəri. İkinci qarında südün artıran malıdır. Gördüyünüz kimi təmiz cins simentaldır. Qiyməti 2600 manata deyilir əziz qardaşlar. Real alan olsa müəssisəbi qeyd elədi ki, razılaşma yeri olacaq. Real alıcılar buyursun, əlaqə saxlasın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Buyurun baxın əziz qardaşlar. O belə 8 aylıq boğaz simentaldır. Kim almaq istəyirsə getsin, baxsın, sağsın, yoxlasın, alsın. Birinci inəyi sağsın, yoxlasın, alsın. Bu boğaz inəyi də yoxlasın, alsın. Buyurun, baxın. Real alıcılar əlaqə saxlaya bilər. Ünvan Cəlilabad rayonu bugün də mayın 22-si 2024-cü il.